Salam əziz izləyicilərimə sabahınız vaxtınız xeyir olsun. Günümüz sentyabr 2022-ci il tarixdə biz Tərtər rayonu Seyidimli kəndindəyik. Bu kəndə bizim gəlişimizin əsası budur ki, bir gözəl ailə var. Biz bu ailəni sizə təqdim eləyəcəyik. Gördüyünüz bu insan Tərtər rayonu Seyidimli kənd sakinidir. Bir neçə ildir ki, yataq xəstəsidir. Bu insanın bir neçə il bundan qabaq həyat yoldaşı, yəni ailənin başçısı dünyasını dəyişib. Xahiş edirəm, üzümü tutub, cənab prezidentimiz, Ali Başkomandamız İlham Əliyev cənabları, Azərbaycan birinci xanımı və Heydər Əliyev fondunun prezidenti Mehriban xanım Əliyevadan, imkanlı bacılarımızdan, qardaşlarımızdan, namaz qılan qardaşlarımızdan, bacılarımızdan üzümü tutub buradan xahiş edib deyə bildirirəm ki, bu ailəyə dəstək olağın. Gördüyünüz bu xanımın, bu qızıdır. Bu da 4 övladı var və bir neçə ildir ki, həyat yoldaşından ayrılıb. Yəni, bu ailənin heç bir yerdən gəliri yoxdur. Salam Rövküm, hər vaxtınız xeyir olsun. Özünüzü təqdim edərdiniz. İsmailova Ayşən, İntiqam qızı Tərtər Seydimi kəndindən. Tərtərin Seydimi kəndindənəm mən. Mən özümü tutub deyirəm ki, yəni, anama kömək elə bil eləsinlər. Kəsib ailəyəm, imkanım yoxdur, heç adımda gəlirim yoxdur. Laf yaxşı. Bu üzvülün siz təqdim edirdiniz özünüzü? Mən də bunu gəliyəm. Sizdən buradan üzümü tuturam. Siz hamınızdan xahiş edirəm, köməkli eləyədiniz. Bunu əyara qaldıradıq. Çox vəziyyətdir, pis vəziyyətdədir. Buradan hamınızdan xahiş edirəm. İnşallah səsinizə səs verərlər. Əziz izləyicilərimiz, gördüyünüz bu ailənin 2 mobil nömrəsi aşağıda qeyd olunacaq və hesab kart nömrəsi Kapital Bank təqdim olunacaq. Hər kəsdən xahiş edirəm. Bir Azərbaycanlı kimi, yəni belə bir kasıb ailələrə dəstək olalım. Gördüyünüz kimi evin vəziyyəti, əziz izləyicilərimiz, baxın. Bu ailənin yəni dolanışığı yoxdur. Gördüyünüz kimi aidi Faner qadı, yəni nəzik taxtadır, yerləşdiriblər, dipdir. Barının üstündən ki, heç olmasa körpə uşaqlara görə. Baxa bilərsiniz, əzizlərimiz. Yəni, pərdənin arxa hissəsi də bap-bələcə, yəni 2 dənə yataq dəstidir. Əzizlərimiz, sizinlə biz olaraq Xalqın Səsi TV YouTube kanalının rəhbəri və səsizçisi Eyşan Quliyev. İnşallah səsinizə səs verərlər. Amin, amin. Allah qoysun. Bir daha bildirirəm. Hesab kart nömrəsi aşağıdan qeyd olunacaq. İki əlaqə nömrələri qeyd olunacaq. Çox sağ olun.